salam əziz izləyicilərimiz. Mən bu gün sizlərə qaz sayğacları koda düşdükdə nə etmək lazımdır? Daha doğrusu smart kart sayğacları. Göy düyməni basdıqda FO44 ekranda görsənirsə, deməli sizin sayğac artıq koda düşmüşdür. İlk öncə nə edirik? Təhlükəsizliyimizi və bu üsul əmr, yəni daha effektiv alınsın deyənə sayğacı qaz yəni xəttindən bağlayırıq. Daha sonra smart kartımızı sayğaca daxil edirik və ekranda gördüyünüz kimi yüklənmə gedir. Yəni sayğac kartı tanımağa başlayır. Daha sonra isə ekranımızda nədir? Sayğacın balansı göstərilir 0-0 və artıq yəni kartımızı aparıb bəli balans yükləyə bilərik. Mən azərin məsləhət görürəm ki, 1 manat yükləyəsiniz, daha sonra 5-10 manat yükləyəsiniz. Yəni bu daha yəni garantiyalı olur koddan çıxmağa. Biz artıq mən 1 manat yükləmişəm və kartı daxil etdim. Yüklənmə gedir. Və burada da əziz izləyicilərimiz diqqətli olun. Məbləğ ekranda yüklədiyiniz məbləğ ekranda göstərdikdə sonra yəni göy düyməni basıb saxlamalısınız. Ta ekranda OP geriyə sayım göstərilənə qədər. Görürsünüz, məbləğ göstərildi yüklədiyim göy düyməni basıram və saxlayıram geriyə sayım OP əmələ gəlinək. 190-dan başlayır geriyə saymağa və bu zaman heç bir müdaxilə etmirik. Sayğacın, smart kart da sayğacın üzərində qalır və geriyə sayım gedir. Bəli, geriyə sayım gedir. Daha sonra isə tam 0-0 olana kimi. Daha sonra isə, yəni mən bəzi hissəsini yəni ötürəcəm. Yəni tam gözləmlikdə bildiyiniz kimi. Bəli, onu da nəzərinizə çatdırım ki, əziz izləyicilərimiz, mən Azərqaz işçisi deyiləm. Sadəcə olaraq adi vətəndaşam. Sakinlərimizin, yəni digər yaşlı insanlarımızın unutmağını nəzərə alaraq tez-tez unudurlar qonşular, sakinlər və bu video roliki çəkməyimə özümə borc bildim ki, yəni onlar xatırlasınlar. Ancaq orada sərf olunur işarəsi var ki, o işarə yanıb söndükdə isə bu artıq yəni sayğacımızın qaz sızma, texniki problemlərinin olmasından xəbər verir ki, o zaman da xahiş edirəm qəza xidməti 104-ə müraciət edəsiniz. Bu üsul ancaq sayğacı koddan çıxartmaq üçündür və məbləğ yükləmək üçün. Bəli, əziz izləyicilərimiz, gördüyünüz kimi OP 0-a yaxınlaşır. Yəni, yüklənmə artıq bitmək üzrədir. Və indi isə məbləğimiz ekranda görsənəcək. Bəli, artıq yəni sərf olunur işarəsi də gəlib. Gördüyünüz kimi yuxarıda sərf olunur işarəsi gəlib və yüklədiyimiz məbləğ də göstərilir. 10 və artıq sayğacımız koddan çıxmışdır və smart kartımızı da çıxardırıq və bəli, artıq sayğacımız istifadəyə tam hazırdır, yəni koddan çıxmışdır. Qazımızı da kranını açırıq və yenə təkrar vurğulayıram əziz izləyicilərimiz, qaz sızma, yəni sərf olunur işarəsi yanıb sönürsə, lütfən 104 xidmətinə müraciət edin. Bu üsul ancaq qaz sayğacımızı koddan çıxartmaq üçündür. İzlədiyiniz üçün...